Hər vaxtınız xeyir olsun, kanalımıza xoş gəldiniz. Bugün səhər yeməklərində müxtəlif növ şiriyyatların hazırlanmasında istifadə olunan ən dadlı, ən xeyirli cemlərdən biri olan heyva ceminin asan üsulla hazırlanma qaydası olacaq kanalımızda. Başlayaq cemi hazırlamağa. Cemi hazırlamaq üçün heyvaları əvvəlcə axar su altında təmiz-təmiz yumaq lazımdır. Heyvaların qabığını soyaraq cemi hazırlayacağıq. Heyvanın qabığını soyduqdan sonra rənginin qaralmaması üçün soyuq suyun içərisinə əlavə etmək lazımdır. Bütün heyvaları soyub doğradıqdan sonra qabığı və dənəni qoyub bir kənara. Heyvaların suyunu süzüb çəksin çəkmək lazımdır. Çünki qabığı soyulub doğranmış heyvanın çəksinə görə su və şəkər əlavə edilir. 2 kilogram qabığı soyulub doğranmış heyvaya 6 stəkan su əlavə edib, qazan orta temperaturunda ən azı 15-20 dəqiqə heyvalar yumşalanacaq qaynadırıq. Heyvalar yumşaldıqdan sonra heyvanı ət maşınından keçirtmək və yaxud da blenderdən keçirmək olar. Gördüyünüz kimi heyvalar qaynayır, hələ tam yumşalmayıbdır. Tam yumşaldıqda heyvanı blenderdən keçirdəcəm. Heyvanı blenderdən keçirdikdən sonra üzərinə şəkər əlavə edib qarışdırırıq. Cemi qazın orta temperaturunda pişirəcəyik. Cem pişərkən ətrafa dağılıb ətrafı bulaşdırmaması üçün bir izləyicimizin məsləhəti ilə cemi bu üsulla pişirəcəm. Bunun üçün qazın üzərinə bir dəmir yerləşdirib dəmirin üzərinə duz səpirəm. Cemi pişirəcəyimiz qabıda duz səpdiyimiz dəmirin üzərinə yerləşdirəcəm. Bu qaydada cemi pişirdikdə cem ətrafa dağılıb ətrafı bulaşdırmır. Bu üsulu mən sınadım, çox əlverişlidir. Hər kəsə də bu üsulu sınamağı tövsiyə edirəm. Bu üsulla cemi pişirdikdə doğrudan da 1 qram da olsun ətrafa cem dağılıb ətrafı bulaşdırmadı. Bu üsulu bizimlə bölüşdüyünə görə izləyicimizə öz təşəkkürümü bildirirəm. Cemi pişirərkən hərdən qarışdırıb üzərinə çıxan kəfi yığmaq lazımdır. Cem pişdikcə rəngi tündləşir, həcmi azalmağa başlayır. Gördüyünüz kimi cem qaynayır, ancaq 1 qram da olsun ətrafa sıçramır. Əgər sizlərin də maraqlı məlumat və bilgiləriniz varsa, şərh bölməsində yazıb bizlərlə bölüşə bilərsiniz. Gördüyünüz kimi cem hazırdır. Qaşıqla qazanın dibindən qarışdırdıqda azca qazanın dibi görünürsə, cemi ocaqdan götürmək olar. Heyva cemi bu sıyıqlıqda olur. Əvvəlcə isti olarkən cem çox sıyıq görünür. Ancaq ocaqdan götürüb tam soyuduqdan sonra heyva cemi qatılaşır. Gördüyünüz kimi cem hazırdır. Cemi bu sıyıqlıqda olduqda ocaqdan götürürük, soyduqdan sonra bankalara yığacağıq. Gördüyünüz kimi cemin rəngi çox gözəl alınıbdır, qatılığı da tam yerindədir. Bu cemdən çox gözəl, dadlı şirniyyatlar hazırlamaq olar. Hər kəsə bu üsulu sınamağı tövsiyə edirəm. Əgər videolarımızın davamını görmək istəyirsinizsə, kanalımıza abunə olmağı, abunə olarkən zəng düyməsinə basmağı unutmayın.